Bakının Nərimanov rayonunda yerləşən iri ticarət mərkəzlərindən birində fəaliyyət göstərən mağazada oğurluq hadisəsi baş verib. Müştərinin puluna göz dikən şəxsi polislər yaxalayaraq istintaqa təhvil veriblər. Nərimanov rayon polis idarəsinin 18-ci polis bölməsinə müraciət edən İbrahim Allahverdiyev, həyat yoldaşının içərisində 300 manat olan pul kisəsinin mağazada naməlum şəxs tərəfindən oğurlandığını bildirib. Şöbə əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən Zəngilan rayon sakini, əvvəllər məhkum olunmuş Şəfa İsmailov saxlanılıb. Onun mağazada törətdiyi oğurluq əməli obyektin təhlükəsizlik kameraları vasitəsilə lentə alınıb. Saxlanılan şəxs ifadəsində etdiyi cinayəti etiraf edib. Gözüm çatar ki, kaşloku götürdüm, çıxdım. Üstüm aşağı elə açdım, biraz qabaqda. 200 manat pul var, sonra kaşloku götürdüm, tulladım, çıxdım, getdim. Qeyd edilən faktla bağlı Nərimanov rayon polis idarəsinin 18-ci polis şöbəsində araşdırmalar davam etdirilir. Polis əməkdaşları oğurluq etməkdə şübhəli bilinən bu şəxsin digər analoji cinayətlərdə iştirak etdiyini də istisna etmirlər. Onun əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə, Nərimanov rayon polis idarəsinə və 18-ci polis şöbəsinə müraciət edə bilərlər.